çəkdi, bax bu şəkil hatta öz təəssüratını dəyərdi. Necə oldu ki bu şəkli yaratdı? Bizim hadisdən bir təmkir gözəlmişdir. Hə, yəni sənin şagird yoldaşlarına demək istəyirsən ki, biz müharibə istəmirik, sülh istəyirik. Bu mesajı ötürürsən sən bütün uşaqlara, bütün şagirdlərə. Hə, Nuray, bu şəkil hatta da məlumat verərdin bizə. Şəhid anasının bizə qəlbi təsdiq etmişim. Həmdə Cəmil anasının bizə qəlbi təsdiq etmişim. Bu da yəqin ki, Qarabağ atlıdır. Məlim, 5 gecə gecəndəsiyim, sizdə şəhid. Bu da Qarabağ atlıdır, Şuşada. Yəqin çıxır bizim xəyalına gəlmişsən. Bugün Nərmin məktəbimizin istedadlı şagirdi. Öz tərbiyəsi ilə, savadı ilə seçilən Adgüzəladə Nurayın 8-ci sinif şagirdinin rəsim sərgisidir məktəbimizdə. Bir, Nurayın əvvəllər də müxtəlif rəsimləri olubdu. Rayon tədbirlərində Nuray məktəbimizi layiqincə təmsil edibdi. Bugün də Rifanə müəllimənin təşkilatçılığı ilə belə bir qərara gəldik ki, istedadlı şagirdimizin rəsim sərgisini keçirdəyim. Nuray vətənpərvərlik mövzularına, təbiət mövzusuna, tarixi abidələrə, demək olar ki, rəngarəng mövzulara toxunubdur. Buna görə də Nuraya təşəkkür edirik. Nuray, səni təbrik edirəm bugünkü sərginə görə. Və ona görə də səni fəxri fərmanla təltif edirik. Sağ olun. Nuray xanımı təbrik edirik. Həqiqətən çox gözəl rəsimlərdir. Gələcəkdə uğurlar arz edirik. Bizim məktəbimizin bilirsiniz ki, bu sahədə böyük nailiyyətləri var. İlk əvvəl Xumarla daha mükəmməl başladı. Bugün ayına davam edir. İnşallah davam da edəcək. Uğurlar arz edirəm. İnşallah hələ çox illər qabaqda olur. Sağ olun.